Rusiya Dövlət Dumasının sədri Vyacheslav Volodinin Avropa institutları istiqamətində pay sahibi olanlar sadəcə olaraq ölkəni itirə bilərlər sözləri Ermənistanda olduqca ehtiyatla qarşılanıb və böyük rezonans doğurub. Aydındır ki, bu xəbərdarlıq bütövlükdə İravana ünvanlanıb. Çünki Azərbaycanla sərhədində Avropa Birliyi missiyası yerləşdirməkdə maraqlı olan Ermənistandır. Əgər İravan buna təhlükəsizliyinin təminatı kimi baxırsa, Kreml bunu Cənubi Qafqazda maraqlarına meydan oxumaq kimi qəbul edir. Axar az xəbər verir ki, Volodinin bəyanatından bir neçə gün keçməsinə baxmayaraq, rəsmi İravan hələ də onun sözlərinə şərh verməyə tələsmir. Nəinki Erməni hakimiyyəti, hətta tanınmış müxalifət nümayəndələri də reaksiya vermirlər. Həm iqtidar, həm də müxalifətin susqunluğu isə ermənilərin narazılığına səbəb olur. Erməni sosial şəbəkə segmentində, eləcə də bəzi media orqanlarında ölkənin rəsmi qurumlarının Kreml qarşısında susması tənqid edilir. Xüsusilə də Kremlin təhdidi qarşısında qorxu və İravanın susqunluğuna görə məyusluq hiss olunur. Bəzi erməni millətçiləri Ermənistan hakimiyyətinin reallığı tam dərk etmədiyini yazır. Hələ ki, yalnız bəzi dırnaqarası müstəqil ekspert qurumları Volodinin sözlərinə yumşaq şəkildə cavab verir. Köçəryan və Sərkisyan komandası isə ümumiyyətlə Kremlin təhdidi ilə bağlı istənilən mövzudan qaçır.